ispat etmişdir. Ortaya qoyduğu deməli, nəticələr yəqin ki, sosiologiyanın, o zamanki sosiologiyanın əsasını təşkil edən bir nəticələr olmuşlar və həmin o sosiologiya demək olar ki, 19-cu əsrə qədər qüvvədə qalan elmi bir bilik kimi qalmışdır. The handbooks for rulers added ideas from pre-Islamic Iran, Persia, to the understanding of what a caliph or ruler ought to do, especially the methods by which he should achieve his ends. They applied statecraft, or we might say business management, to the government of the Muslim community. They tended to say that you could do lots of things that appear immoral, using force and deceit, provided your aim was social stability and the expansion of Islam. So, up to the 11th century, there was more political thought in the Muslim world, the Dar al-Islam, than there was in Europe. Deməli, hakimiyyət haqqında rəhbər mətnində 19-cu əsrə qədər deməli, yenidən yazılırmışlar. Fəlsəfə isə demək olar ki, bir qədər kölgədə qalırmış. Çünki onların düşüncəsinə görə və 11-ci əsrə qədər və 11-ci əsrə qədər demək olar ki, siyasi düşüncə müsəlman dünyasında daha çox öz yerini tapmışdı, nəinki Avropada. Deməli, 11-ci əsrə qədər İslamda siyasi düşüncənin inkişafı daha çox gözə dəyirdi, nəinki Avropada, haradakı bu siyasi düşüncənin inkişafı o qədər də müşahidə olunur. Handbooks for rulers continued to be produced until the 19th century. However, philosophy fell into disfavor because, according to the Orthodox ulama, it replaced revelation with reason. The Orthodox rejected all argument that was not based on the Quran and the Hadith as they interpreted them. They quickly gained the support of mass public opinion. This was a form of so-called fundamentalism not unlike that of today. Any new ideas were forbidden, their authors punished. This put a stop to rational and empirical thought in the Dar al-Islam. And this remained the situation in the Muslim-ruled world until the 19th century. Əvvəl qeyd etdiyim kimi, deməli, hakimiyyətə aid rəhbər mətnlər 19-cu əsrə qədər İslam dünyasında yazılırdı. Bununla belə fəlsəfə nisbətən kölgədə qalırdı. Çünki ulevlərin yanaşmasına görə filosoflar yəni vəhy ilə gələn həqiqətləri maddi səbəbləmə ilə əvəzləndirmək cəhdi göstərilmişlər və ulevlər bu argumentlərin Quranda və hədisdə köklənməsini mümkün görmür.
beləliklə onlar daha geniş cəmiyyətin dəstəyini qazanırdılar və bu indiki fundamentalizmin də əsasını təşkil edən bir dəyərdir. Hər cür yenilənmə deməli inkar olunurdu. Onların müəllifləri cəzalandırılırdı və bu əslində rasional və empirik düşüncəsinin Dərsləri düşüncəsinə məhdudiyyət qoyuldu. Bu müsəlman dünyasında intellektual inkişafa 19-cu əsrə qədər hakim olan bir tendensiya olmuş. But also, from the 11th century onwards, leading juristic thinkers in the Muslim-ruled world, such as Al-Mabadi and Ibn Taymiyyah, began to reaffirm the original Islamic principle of the unity of religious and political power. Sultans must apply the Sharia as interpreted by the ulama. Ibn Taymiyyah emphasized the duty of jihad, especially defensive war against the Mongols. 11-ci əsrdən bəri aparıcı ortodoks mütəfəkkirləri Mavardi və İbn Taymiyyə kimi mütəfəkkirlər yenidən orijinal İslam prinsipini canlandırmaq cəhdi göstərdilər və siyasi hakimiyyətlə dini hakimiyyəti birləşdirmək üçün deməli sistem yaratdılar. Sultanlar beləliklə, yəni dünyavi hakimlər beləliklə qanunvericiliyin interpretasiyasını ulemlərə deməli tapşırmalı oldular və İbn Təymiyyə isə məsələn xüsusilə cihadın deməli vacib bir vəzifə olmağını siyasi hakimiyyətə mənsub olan bir dəyər kimi təqdim etdi və bu xüsusilə Monqollara qarşı müdafiə mübarizəsi üçün vacib olan bir tələb idi. But at the same time, significant changes were taking place in Western Christianity as well as Islam. Christian society was seen as a single whole with two powers, the priests and the kings. But the Reformed papacy of the 11th century began to teach that kings are subordinate to priests, at least in religious matters, which they defined very widely. The same popes preached the First Crusade in response to the Turkish invasion of Anatolia. Eyni zamanda istər Qərb xristianlığında, istərsə də İslamda mühüm dəyişikliklər də baş verirdi. Xristian cəmiyyəti əvvəllər iki deməli cinahı özündə birləşdirən, iki hakimiyyəti özündə birləşdirən deməli bu kahinlər və padşahları özündə birləşdirən bir cəmiyyət kimi olmuşdu. Lakin 11-ci əsrdə Papa hakimiyyəti, papalıq hakimiyyəti müəyyən dəyişikliklərə uğradı və dünyavi hakimləri, padşahları kahinlərə, yəni ki, dini xadimlərə tabe elətdirmək cəhdləri göstərdilər. Azı
dini məsələlərə aidiyyət olduğu hallarda, dini məsələlər isə başa düşdüyünüz kimi çox geniş bir məfhum, geniş bir əhatədə bəzən interpretasiya olunurdu. Bu papalıq hakimiyyətinin ilk xristiyan səlib yürüşlərində də tədricən artan roluna getirib çıxartdı. Bəli, və bu hamısı bax, həmin o səlibçilər döyüşündə papanın rolunun artmasına əsas verən bir artan tendensi oldu. Some Christian kings and philosophers reacted against this by bringing up the statement of Jesus that the affairs of God and of Caesar, that is the state, are fundamentally different. They argued that the polity or state and its constitution could be deduced from human reason. It was now the Christians' turn to revive the philosophy of ancient Greece, especially Aristotle. They argued that kings derived their authority not from God through the church, but from God through nature. The state was the product of human nature. Deməli, xristiyan hakimləri və bəzi filosoflar buna qarşı çıxaraq İsa Peyğəmbərin o sözünə arxalanırdılar ki, deməli, Allahın və Qeysərin işləri tamamilə bir-birindən ayrı olmalıdırlar. Onlar deyirdilər ki, dövlətçilik və qanunvericilik, konstitusiya insani səbəblərlə müəyyən olunmalıdır. Beləliklə, xristianlıqda Yunan fəlsəfəsinin, xüsusilə Aristotel nəzəriyyəsinin yenidən canlandırması başlandı və o əsas deməli təkid olunan fikir də ondan ibarət idi ki, hakimiyyət Allahdan, lakin Allahın varlığından irəli gələn bir sistemdir. Nəinki deməli bu kilsə vasitəsilə olaraq çatdırılan bir dəyərdir. Beləliklə, hakimiyyətin əsasları da insanın mahiyyəti üzərində qurulmuş bir əsasdır və bəzi mütəfəkkirlər isə deməli, siyasi hakimiyyətin əslində insanların cəmiyyətində köklənməsini təkid edirdilər. I think that is where it started. Yeah. Some took this to mean that kings derive their authority from the people, notably Marsilius of Padua. Yes, I have already translated that. Charles'ı biraz bir yana göster. Sorry. Marsilius of Padua. Yeah. It is important to note here that Muslim philosophers had not taken this step. I am not quite sure why. Political questions, according to this new European view, should be decided by reason and experience. Mən qeyd etməliyəm ki, müsəlman filosofları bu fikri təəssüf ki, ortaya qoya bilmədilər. Bunun səbəbi mənə bəlli deyil. Siyasi məsələlər Avropa düşüncəsinə görə gərək müəyyən deməli, səbəbə arxalansınlar və müəyyən təcrübədən irəli gəlmiş olsunlar.
Hence, in the period 1100 to 1400, there was a second reversal in the view of the relationship between religion and the state in both Islam and the West, going opposite ways. Now each reverted to something closer to its original position, namely bringing together religion and politics in the Dar al-Islam and separating them in the Christian West. Beləliklə 1100-cü və 1400-cü illərdə ikinci dəfə deməli bu dövlət və din arasındakı münasibətlərdə İslamla Qərb öz yerlərini dəyişməli oldular. İndi isə biz nəyin şahidi oluruq ki, deməli din və siyasi hakimiyyət İslamda birləşməli oldu, halbuki Qərbdə deməli onlar bir-birindən ayrılmalı oldular. Thus, the Renaissance came early in Islamic intellectual history, but it was also fairly quickly suppressed. In Europe, secular philosophy took permanent root. Ideas, ways of thinking and feeling flowed into Europe from Greece and Rome from the 12th until the 19th century. And it was the Roman philosophy of Stoicism which, in the 18th century, gave rise to the modern idea of human rights. Beləliklə, İslam intellektual tarixində Rənesans çox erkən dövrdə yaranmış oldu, lakin tezliklə bu süquta uğradı. Avropada isə deməli dünyavi fəlsəfə öz davamında inkişaf etməli oldu. Fikirlər, təfəkkür Avropaya Yunan və Romadan deməli gətirildi və 12-ci, 19-cu əsrlərdə bu Avropa təfəkkürünün inkişafının əsasını təşkil etdi. Stoisizm, Romada yaranmış stoisizm fəlsəfəsi 18-ci əsrdə deməli müasir təfəkkür və insan haqları dəyərlərinə təkan verdi. The European Reformation, when Protestants rejected the authority of the Roman Catholic Church, unintentionally gave rise to a yet further secularization of political thought. The wars between Christians, and perhaps only present-day Iraq reminds us how vicious these could be, made people base political authority on something other than religion. The idea of a secular state based on human needs was developed in Europe in the 17th century. Avropa reformasiyası deməli protestantların Roma katolik hakimiyyətini inkar etdiyi zaman siyasi düşüncəsinin daha dünyavi şəkil almasına təkan verdi. Hristiyanlar arasında müharibə əslində bu müharibənin əsasını təkcə din üzərində yox, tamam başqa dəyərlər üzərində səbəblənməsinə gətirib çıxartdı və beləliklə deməli dünyavi dövlət təfəkkürü və konsepsiyası Avropada 17-ci əsrdə icad olundu. It seems to me that these very different histories lie behind the different political attitudes of the West and of many Muslim majority countries today. However, in the late 19th century, a new phase opened in Muslim
political thought. European powers now controlled much of the Dar-al-Islam, economically and some even politically. This inspired some Muslim theorists to attempt something new. They saw that the military and economic success of the West owed much to its political system. They admired representative government and the rule of law. This led them to revisit the Muslim past and ask what had gone wrong. They concluded that the decline of the Muslim world was due to tyranny and corrupt government. This is what had led to intellectual stagnation. The West, on the other hand, had derived its superior political ideas from early Islam. 19-cu əsrdə Müslüman siyasi düşüncəsində yeni dövr başladı. Avropa o zaman Dərül-İslami iqtisadi və siyasi tərəfdən öz nəzarətində saxlayırdı. Bu, müsəlman mütəfəkkirlərini başqa bir təşəbbüslərə əl atmağa vadar etdi. Onlar Qərbin iqtisadi və hərbi üstünlüyünü onların siyasi sistemin üstünlüklərində görməyə başladılar. Onlar deməli hüquqi cəmiyyət və seçilmiş hökumətlərin üstünlüklərini dərk etməyə başladılar. Beləliklə onlar İslam tarixinə yenidən nəzər salmaq və nəyin düzgün olmamasını müəyyən etmək özlərinə məqsəd qoydular. Onlar düşünürdülər ki, belə bir nəticə gəlirdilər ki, İslam dünyasının tənəzzülə uğraması tiraniyanın və rüşvətxorluğun səbəbindən baş verirdi və bu onların intellektual durğunluğuna da səbəb olan bir məsələ idi. Qərb isə o zaman öz daha üstün olan siyasi düşüncəsini əslində isə erkən İslamdan qəbul edib inkişaf etdirən bir mədəniyyət yaratdı. These Muslim thinkers saw their task as to revive the power of original Islam in today's world. This meant adopting the superior political systems of the West. This produced Islamic modernism. Modernists believe that democracy and the rule of law are expressions of Islamic values. They think that parts of the Sharia should be brought up to date and that modern Western values, such as the equality of women, correspond to the spirit of the Quran. Bu müsəlman mütəfəkkirləri öz vəzifələrini orijinal İslamın bir kəlməsində görürlər. Lakin bu eyni zamanda üstün olan Qərb siyasi sisteminin də qəbul olunmasını nəzərdə tutur. Bu dəyərlər əslində İslam modernizmin əsasını təşkil edir. Modernistlər inanırlar ki, demokratiya və hüquqi cəmiyyət eyni zamanda İslam dəyərlərini də ifadə edən bir dəyərlərdir. Onlar düşünürlər ki, şəriətin bəzi hissələri indiki şəraitə uyğunlaşdırılmalıdır və bu dəyərlər əslində Qərb dəyərləri ilə üst-üstə düşən dəyərlərdir. Onların sırasında qadınların bərabər hüquqlu olması və bir çox başqaları əslində Quranda bəhs olunan dəyərlər kimi də görsənə bilər.
Such an approach takes us back to the classical Muslim philosophers. It also seems to me to be reflected in the practice of the so-called Jasmine Revolution. But events in the 20th century led other Muslim thinkers to reject Western ideas altogether and to argue that you can derive a complete political system from a new interpretation, their own, of original Islam. This is Islamism. It might include some Western values, such as democracy, but it would exclude others, such as equal treatment of unbelievers. Bu yanaşmalar əlbəttə ki, İslam siyasi təfəkkürün keçmişində köklənən dəyərlərə getirib çıxarır və onların dirçəlməsinə getirib çıxarır. Bu, yəqin ki, elə Jasmin revolusiyasının da əsas səbəblərindən biri olmuşdur. Lakin 20-ci əsrin hadisələri müsəlmanları bəzi deməli, qərb dəyərlərini inkar etməyə gətirib çıxarır. Bu, axır nəticədə İslamçılıq deməli, siyasi düşüncəsinin ortaya çıxmasına səbəb olub. Həmin o siyasi düşüncə bəzi qərb dəyərlərini də özündə ehtiva edir. Məsələn, demokratiyanı, lakin bir çoxlarını o inkar edir və onların arasında, məsələn, başqa dində olanlara eyni dərəcədə bərabər yanaşmanın olmasını qeyd etmək lazımdır. There are many varieties of modernism and Islamism, and sometimes they merge. For example, the so-called Islamist party ruling Turkey today includes much that is modernist. It is in this discourse that the fate of the Jasmine Revolution will be determined. Modernizm və İslamizm gerçəklikdə bir çox müxtəlif kombinasiyalarda öz təzahürünü tapır. Bəzən, məsələn, İslamçı adlanan Türkiyədəki hakim partiya hazırda bir çox modernist ideyalarını özündə ehtiva edir. Bu müzakirələr və diskurslar Jasmin revolusiyasının mahiyyətini müəyyən etmişdilər. İstərsə Tunisdə, istərsə də Misirdə və yaxud başqa bir yerdə. The reinterpretation of the Quran undertaken by the modernists has led to the almost universal acceptance of democracy by both modernists and Islamists. The outstanding problem concerns human rights, especially religious liberty. Deməli, Quranın yenidən interpretasiya edilməsi, bəzi modernistlər tərəfindən yenidən interpretasiya edilməsi əslində ümumi şəkildə demokratiyanın istərsə modernistlər, istərsə də İslamistlər tərəfindən qəbul etdirilməsinə getirib çıxarır. Burada əsas təşkil edən problem insan haqları və xüsusilə dini azadlıqlar məsələsi olur. I know of two modern Muslim thinkers today who have attempted a fundamental reinterpretation of the Quran and Muslim tradition in a way which might overcome this problem. Abdul-Razik and, there they are, Abdullahi Ahmed al-Naim. They have, in different ways, asserted a fundamental distinction between religion and politics. Abdul-Razik, writing in the 1920s, argued that the Prophet set up the caliphate, that is, founded a state, and engaged in holy war
but only out of political necessity. Therefore, Muslims today are not obliged to do the same. They are free to adopt whatever form of state and constitution seems best, which could include liberal democracy. They are free to use their own reason and experience in political matters. An-Naim, born in the Sudan, goes further. He and his religious teacher, a man called Taha, who was killed by the then dictator of Sudan in 1978, put in this category, that is to say, of things which were legislated by the Prophet only because of the necessity of the time, holy war and the command to kill unbelievers, as well as many of the specific provisions of the traditional Sharia on punishments for crime, marriage, the status of women, and so on. These were concessions to the time and culture in which Muhammad lived. Therefore, they can be abrogated. And Naim quite explicitly states that all